Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində Prospekt yolunun kənarında qazlı qıpçalı bir binadayıq. 16 mərtəbəli binanın 15-ci mərtəbəsidir. 3 otağa düzəlmə bir mənzildir. İpotekası ayrılmış müştərilər də bu mənzili əldə edə bilərlər. Qıpça hazırdır, götürülübdür. Burada santer qovşaqdır. Burada belə bir detski yataq otağı var. Burada bir başka yataq otağıdır. Ümumi sahəsi 80 kvadrat. Burada isə belə bir qonaq otağı var. Burada mətbəxidir. Mətbəxdən balkona çıxış var. Belə bir balkon var. Bu mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Sağ olun.